Biz Bakıdakı vəziyyətdən necə qurtula bilərik? Bugün adamı düşündürən ən gerçək sual budur. Karantinlə, sərt karantinlə, həftə sonu tətbiq olunan qadağalarla mı? Sahənin qəti şəkildə bilicisi olmasam da, hesab edirəm ki, variantlar özünü doğrultmur. Müşahidələrimə görə onu deyə bilərəm ki, az çox uyğun gələni yenə də aprel-may ayında tətbiq olunan forma idi. Amma o da iqtisadi cəhətdən səmərəsizdir. Bu sözləri Cumhuriyyət qəzetinin baş redaktoru Rafael Becanov deyib. Onun sözlərinə görə böyük ticarət mərkəzlərinin fəaliyyətini kompensasiyalı şəkildə dayandırmaq müzakirə mövzusu ola bilər. Stat. Amma ən mühüm məqam ictimai nəqliyyat sektorunda gücləndirilmiş rejimin tətbiqidir. İctimai nəqliyyatda say artırılmalıdır ki, sərnişinlər sosial məsafəni gözləmək imkanı qazansın. Təkcə maska taxmaq problemi həll etməyəcək. Digər bir mühüm məqam isə şəhərdən çıxışa icazə verilməsidir. Həftə sonu ya həftə əvvəli kim istəyirsə imkan yaratmaq lazımdır şəhərdən çıxsın. Təbiət qoynunda olsun. Koronavirus da digər viruslarda qapalı mühitdə daha tez yayılır. Şəhər qapalı yaşayış məkanıdır. Təbiət isə fərqlidir. İkinci bir tərəfdən isə insan orqanizmi üçün ən vacib element oksigendir. Şəhərdə o oksigeni qəbul etmək çətindir. Statın sonu. Türkiyə təcrübəsindən görünür ki, həftə sonu karantin rejimi və bağlı şəhərlər variantı özünü doğrultmur, deyən baş redaktor Türkiyə belə bir variant tətbiq etdi. Amma günlük yoluxma azalmır, deyə əlavə edib. Stat. Avropa ölkələri isə bu qədər etmədilər, amma günlük yoluxmada əhali sayı ilə müqayisədə aşağı rəqəmlər sərgilənməkdədir. Hər halda təhlillər başqa istiqamətdə aparılmalıdır və mütəxəssislər subyektiv yox, obyektiv mülahizələr üzərində işləməlidir. Həftə sonu hamını evdə saxlayıb blokdan belə çıxmağa qadağa tətbiqi, binaların qarşısında polis nəzarəti virusun qarşısını almaqda acizdir. Sadəcə 2 günlük əsəb və stres yaşamış olur hər kəs. Adi vətəndaş da, polis də. Statın sonu.